Salam hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının efirində Hədəf Analitik İnformasiya proqramına baxırsınız. 2020-ci il sona çatmaqdadır və əgər sual verilsə ki, bu ildə Azərbaycanın ən böyük nailiyyəti nə oldu? Biz düşünürük ki, bu suala birmənalı şəkildə cavabımız ondan ibarət olacaq ki, Azərbaycan Qarabağda böyük zəfər qazandı. Əlbəttə, 44 günlük bu zəfərin Azərbaycan tarixində və bundan sonra yaşayacağımız günlərdə çox mühüm əhəmiyyəti, yeri və rolu olacaq. Bu şübhəsizdir. Dünyanın siyasi ekspertləri, analitikləri bu barədə yekdil fikirdədirlər faktiki olaraq. Amma bununla yanaşı, hərbi cəbhədə Azərbaycan əskərlərinin yaratdığı böyük qəhrəmanlıq nümunələri, Qarabağımızı azad etmələri, Ali Baş Komandanımızın rəhbərliyi altında bu prosesi müvəffəqiyyətlə başa çatdırmaları təbii ki, çox önəmli məqamdır. Digər önəmli məqam isə ondan ibarətdir ki, Azərbaycan Ermənistan üzərində diplomatik cəbhədə də böyük qələbələrə imza atdı. Bu faktı təkcə biz deyil, Ermənistanın özündə də həm siyasi dairələr, eyni zamanda ekspertlər səviyyəsində də etiraf edirlər. Bugün Ermənistanda baş verən çaxnaşmalar, eyni zamanda Qarabağ ərazisindəki ayrı-ayrı erməni ünsürlərinin törətdikləri terror aktları, həyata keçirdikləri provokasiyalar bunu deməyə əsas verir ki, Azərbaycan sözün həqiqi mənasında Ermənistan üzərində çox ciddi şəkildə böyük uğur qazanıb ki, və məhz bundan da xoflanan ermənilər hər hansı bir revanşizm cəhdlərinə meyl edirlər, buna cəhdlər göstərirlər. Bugün studiyamızda bu və digər məsələləri geniş şəkildə ekspertlərin iştirakı ilə müzakirə edəcək. Ənənəmizə uyğun olaraq da ekspertlərimiz bizə xaricdən qoşulacaqlar. Beləliklə, mən onları sizə təqdim edərək proqramımıza başlamaq istərdim. Qardaş Türkiyədən bizə qoşulan hərbi siyasi ekspert Abdullah Ağarı studiyamızdan salamlamaq istəyirəm. Abdullah bəy, proqramımıza xoş gəlmişsiniz. Teşekkür ederim Enver Bey. Saygılar, iyi yayınlar. Sağ olun və Fransadan da yenə qonağımız olacaq. Jean-Michel Lebrun bizə Parisdən qoşulacaq. O, Müsəlman de la France, yəni Fransa müsəlmanları portalının, qəzetinin, mətbu orqanının rəhbəridir. Mən istərdim ki, onu da studiyamızdan salamlayım. Monsieur Lebrun, soyez les bienvenus. Cənab Jean-Michel Lebrun, verilişimizə xoş gəlmisiniz. Çox sağ olun. İcazənizlə ilk növbədə cənab Abdullah Ağara söz verərdim. Çünki Türkiyə Xarici İşlər Nazirliyinin bəyanatı var. Buna görə də sözü ilk olaraq ona verirəm. Abdullah bəy, eşidirsiniz məni yəqin ki. Proqramın əvvəlində qeyd etdim ki, 2020-ci ilin Azərbaycan üçün ən böyük hadisəsi, bəlkə də region, bölgə üçün, dünya üçün hətta ən böyük hadisələrdən biri də məhz Azərbaycanın Qarabağ münaqişəsini həll etməsi və yaratdığı yeni reallıqlar oldu. Yəqin ki, siz bu fikirlə razılaşarsınız və əlbəttə ki, hərbi ekspert olaraq da, hərbi nöqteyi nəzərdən məsələyə qiymətinizi dəfələrlə açıqlamışsınız. İstərdim ki, bir də diplomatik mənada Azərbaycanın, onun lideri Prezident İlham Əliyevin bu istiqamətdə qazandığı nailiyyətlərə bir də sizin fikirlərinizi, nailiyyətlər haqqında bir də sizin fikirlərinizi öyrənək. Buyurun, sözü sizə verirəm. Şimdi Azerbaycan ordusunun bu savaşa hazırlanması, bu savaşla ilgili bir irade ortaya koyması ve muharebe alanının, yani mücadele alanının bir zafer kazanılacak şekilde dizayn edilmesi. Şimdi şu gerçeğin altını çizmemiz gerek. Hiçbir akıllı devlet kazanamayacağı bir savaşın içerisine girmez. Böylesine hayati zorluklar taşıyan ve savaşılarak elde edilmesi zorunlu hale gelen savaşlar ise ayrı bir değer taşır. Çünkü siz böyle bir savaşı mutlaka ve mutlaka kazanmak zorundasınız. Şimdi bu noktada hem arazinin hem iklimin koşullarının değerlendirilmesi, hem düşman durumunun değerlendirilmesi, hem mevcut askerlerinizin, mevcut ordunuzun hazırlık seviyesi, imkan ve kabiliyetleri, kapasitesi, bunların hepsinin değerlendirilmesi ve bu şartlarla beraber mücadele alanını dışarıdan etkileyecek faktörlerin mücadele için dizayn edilmesi son derece büyük bir değer taşır. Şimdi burada özellikle İlham Aliyev'in önderliğinde, liderliğinde kendisini gösteren Azerbaycan devleti hem mücadele alanının mücadele için dizayn edilmesi, hazırlanması, hem de mücadelenin dış etkilerden korunması adına büyük bir hazırlık yaptılar, büyük bir mücadele ortaya koydular ve bir vizyon geliştirdiler, misyonla birlikte. Yani bu anlamda şu temel cümleyi kurmamız gerekiyor. Yani Azerbaycan Devlet Başkanı'nın riyasetinde, yani Sayın İlham Aliyev'in riyasetinde hem vizyon olarak
hem misyon olarak hazırlıkta en ufak bir zafiyet kendisini göstermiş olsaydı açıkçası Azerbaycan ordusu bu savaşı kazanamazdı ve hatta Allah göstermesin bir hayal kırıklığıyla karşı karşıya kalabilirdi. Çünkü harbi bilen kişiler temelde şu cümleyi kururlar. Yığınak olmadan strateji olmaz. Yani bu yığınağın hazırlanması Sayın İlham Aliyev'in sorumluluğundaydı, önderliğindeydi. Bir hakkın hem muharebe alanı, mücadele alanının yığınağının hazırlanması, oluşturulması ve bunun aktif hale getirilmesi. Bir diğer tarafıyla da mücadele alanının dış etkilerden korunması bu savaşın elzem koşullarından iki tanesiydi. Bu iki tanesinde ben Sayın Haydar Aliyev'in, İlham Aliyev'in babasını da Allah rahmet eylesin ismini andık bu sayede, bu vesileyle. Yani ben kendisine tanıma şerefini vermiştim Haydar Aliyev'in Bakü'deyken savaş sırasında. Ruhu şad olsun tekrar. Yani sözüm o ki Sayın Aliyev devlet bazında, devlet başkanlığı adına, önderlik adına geliştirmiş olduğu vizyon ve misyonla beraber bu savaşın kazanılmasındaki en temel aktörlerin başında geldi. Gerçekten de eğer o bir irade ortaya koymasaydı, bir liderlik, bir önderlik, bir yol göstericilik ortaya koymasaydı, hedeflere yönelik hazırlığı yapmasaydı bu savaş bir zaferden öte bir hayal kırıklığıyla sonuçlanabilirdi. O anlamda gerçekten de büyük bir başarı ortaya koyduğunu ifade etmemiz gerekiyor. Yani burada savaşlar, evet ordular kazanırlar ama savaşları asıl kazandıranlar liderlerdir. Liderlerin ortaya koymuş olduğu vizyon ve misyondur. Bunda ben Sayın İlham Aliyev'in bir hakkın yerine getirdiğini düşünüyorum efendim. Teşekkür ederiz kendisine. Hem Türkiye açısından hem de Azerbaycan açısından hem de gelecek açısından. Çünkü bu savaş sadece Karabağ kurtarma savaşı değildi. Bu savaş Azerbaycan ordusunun gerçek bir ordu olma, güçlü bir ordu olma savaşıydı. Azerbaycan devletinin de gerçek bir devlet, güçlü bir devlet olma savaşıydı. Bu iki savaşı da Karabağ Savaşı ile beraber kazanmış olması bence gelecek açısından Azerbaycan'ın bundan sonraki süreçte dünya tarihine, Asya jeopolitiğine, Kafkasya jeopolitiğine vuracağı damga açısından son derece değerli ve kıymetli bir etkiyi de beraberinde getirdi. Bir ispatı beraberinde getirdi. Bəli. Davam eləyərik sizdən Abdullah bəy. İndi mən istəyirəm ki, Monsieur Lebrun'a müraciət edeyim. Monsieur Lebrun, alors au début du programme, j'ai souligné Cənab Brun, proqramın əvvəlində qeyd etdim ki, Azərbaycan bu müharibəni həm də diplomatiya cəbhəsində qazanıb. Bu fikirlə siz razısınız? L'Azerbaïdjan a gagné sur le plan de la diplomatie. Düzdür, Azərbaycan həm də diplomatiya cəbhəsində uğur qazanıb. Lakin Fransa ilə bağlı müəyyən çətinliklər oldu. À l'égard de la diplomatie française. En fait, si la France... Jacques Chirac'ın dövründə Fransa arbitr rol oynayırdı. Çox təəssüf ki, son vaxtlar bu mövqe dəyişib və Paris münaqişə tərəflərindən birinin tərəfini saxlayır. Bu da Ermənistandır. Malheureusement, le gouvernement français, pour des raisons que je pourrais expliquer, a pris officiellement fait et cause. Hətta prezident Emmanuel Macron oktyabrda bir fond yaratmaqla bağlı çağırış etdi. Bu fond səhv etmirəmsə Ermənistan üçün 2 milyon avro vəsait topladı. Appuyé officiellement une campagne de feuilleton, c'est-à-dire de demande, d'appel de fonds en faveur de l'Arménie. Macron həmçinin qeyd etdi ki, bu yoxsulluqdan əziyyət çəkən milyonlarla Erməniyə humanitar yardımdır. Le président Macron a même dit qu'il s'agissait d'un engagement humanitaire que l'on doit aux 120 000 déplacés du Qısası, Fransa hökumətinin bəyanatı bütünlüklə ermənipərəst xarakterlidir. Millions d'Arméniens qui vivent aujourd'hui dans des conditions déplorables, etc., etc. Donc, on voit bien que le discours du gouvernement français est un discours totalement pro-arménien. Bu da Fransanın Minsk qrupundakı həmsədrliyinin legitimliyini sual altında qoyur. De la coprésidence du groupe de Minsk par la France. Alors, ça s'explique, si vous voulez... Bu həm də ölkə daxili məsələlərlə izah edilir. Ça s'explique aussi par des raisons de politique intérieure. Oui, ça j'ai compris. Monsieur Lebrun, pourquoi j'ai dit donc sur le plan de la diplomatie, notre pays a gagné. Cənab Brun, diplomatik qələbəni vurğulamaq istəyirəm. Bildiyiniz kimi 44 gün ərzində ölkəmizə çoxlu güclü təzyiqlər vardı. Les différents pays du monde
surtout la France, vous avez donc touché ça. O cümlədən En Fransa général, tərəfdən. l'Azerbaycan Ümumilikdə isə Azərbaycan bu a təhlükələrə pu sinə gəldi. résister, Biz böyük résister, dövlətlər donc, qarşısında de müdafiə ces olunmalıydıq. menaces. Dans ce cas, alors, pourquoi j'ai noté ça? Parce que à cause de ça, donc nous avons Siz özünüz də Fransanın münasibətinə toxundunuz. Sizinlə razıyıq. Ümumilikdə biz müdafiə oluna bildik. La France, vous avez touché à la France, bien sûr. Bu fikirlə razısınızmı? Oui, tout à fait. Bon, il faut savoir aussi que... Bəli, tamamilə. Bilmək lazımdır ki, bu münaqişə dünyanın Azərbaycanı kəşf etməsinə imkan verdi. Un petit peu lointain, c'est l'ancienne URSS, etc. Et au moins ce conflit, je pense, a permis Bu qarşıdurma istər Fransa, istərsə də digər xarici ölkələrdə Azərbaycanın çox konfessiyalı, çox millətli və dünyavi bir ölkə kimi tanınmasına imkan verdi. En France, ça n'a pas été facile, mais dans les pays étrangers, dans les autres pays occidentaux, c'est le cas. Məlum oldu ki, Azərbaycan Ermənistan kimi monoetnik və təkdinli ölkə ilə qarşı-qarşıyadır. Laïque, multiethnique et multiconfessionnel. Ce que la plupart des gens ne connaissaient pas. Face à un pays... Hesab edirəm ki, həm mülki, həm də hərbi itkilərin az olması Azərbaycanın dünyadakı imicini yaxşılaşdırdı. Ce conflit... On va continuer avec... Cənab Brön, sizinlə davam edəcək. İndi sözü cənab Ağara verirəm. Abdullah bəy, yəni sizin Fransadan olan həmkarınız cənab Lebrun bildirdi ki, Fransa tərəfi, xüsusilə də Macron, yəni Prezident Emmanuel Macron, Fransanın dövlət başçısı, bu məsələdə adekvat mövqe tutmadı. Yəni Fransanın AGİT-in Minsk qrupunun eş başkanı kimi normalda, yəni belə deyək ki, tərəflərə eşit davranmaq, bərabər davranmaq prinsipindən yayındı və açıq şəkildə Ermənistanı dəstəklədi. Yəni həmin dəstək Prezident Macronun erməni mətbuatında, yəni bu günlərdə yayılmış Paşinyana zəng etdim, Paşinyana SMS yazdım Ermənistanın başbakanına, baş nazirinə. Amma cavab almadım, Ermənistan bizdən yardım istəmədi kimi. Yəni fikirlər səsləndirməsinin özü də Azərbaycan cəmiyyətində bir mənalı qarşılanmır. Şimdi ben bu olayı basına servis edildiği gibi değil de daha başka türlü anlıyorum. Aslında Fransa Ermenistan'ın yaşayacağı bozgunu, yenilgiyi en baştan gördü. Ama bunu engelleyebilecek bir kabiliyet ve kapasiteden mahrumdu. Yani böyle bir gücü yoktu. Gerek uluslararası hukuk açısından, gerek diplomasi açısından, gerekçe de saha etkisi açısından. Yani Ermenistan'ı bir şekilde Azerbaycan'a karşı tahrik ettiler. Tabiri caizse arkasından gazı verdiler. Dediler ki biz Doğu Akdeniz'de Türkiye ile bir mücadeleye tutuştuk. Libya'da bir mücadeleye tutuştuk. Ege'de bir mücadeleye tutuştuk. Sen burada işte bu fırsattan istifadeyle ilk önce Tovuz'a saldır, ondan sonra diğer alanlara saldır. Burada Ermenistan olarak bizim arkanızda duruyoruz. İşte Azerbaycan topraklarından tekrar topraklar kap. İşte Azerbaycan'la Türkiye arasındaki doğal gaz boru hattı başta olmak üzere, petrol boru hattı başta olmak üzere Bakü, Tiflis, Ceyhan, karayolunu ve demir yolu bağlantısını baskı altına aldı. Şimdi jeopolitik oyunun bir aparat gücü olarak Ermenistan'ı sahaya sürmüş olmalarına rağmen bu ne oldu? Bir Azerbaycan gerçeğiyle karşılaştı, bir Azerbaycan varlığıyla karşılaştı, bir Azerbaycan duvarına tosladı resmen Ermenistan ve Ermenistan arkasındaki Fransa. Şimdi burada bu meseleyi anlatırlarken de bir şekilde tevil ederek işte bizden destek istemedi filan. Bunların hepsi uluslararası tabiri caizse aldatma ve şaşırtma teknikleri. Eğer Ermenistan'a karşı Ermenistan'ın mağlubiyetine yapabileceği bir fayda, bir destek olsaydı, bir güç yetseydi bunu 50 kere yapardı Fransa ama bunu yapamadı. Çünkü Türkiye ile Azerbaycan baş başa verip diplomasi alanında, uluslararası hukuk alanında ortaya koymuş oldukları etkiyle beraber Fransa'yı domine ettiler. Yani nahak uygulamalar içerisinde, haksız uygulamalar içerisinde olan Fransa'yı nahak bir etkiden mahrum bıraktılar. Ve bu tabii onları çok ciddi anlamda kızdırdı. Yani öfkelerinden, kibirlerinden, sinirlerinden yerlerinde duramıyorlar. Şimdi bir şekilde Ermenistan'a vermiş oldukları desteği veremediklerinden dolayı, yani sadece bir pohpohlamaktan,
şımartmaktan, tahrik etmekten ibaret kalan bu desteği bir şekilde kendi lehlerine çevirmek için işte Paşinyan'a mektup yazdık, SMS gönderdik, telefon açtık ama Paşinyan bizden destek istemedi gibi bir takım cümleler kuruyorlar. Burada ben şunu hatırlatmak isterim. Yani Macron çok iddialı cümleler kurmuştu Doğu Akdeniz'de de. Demişti ki hatta Charles de Gaulle uçak gemisini Türkiye'ye karşı gönderiyorum demişti. Bunu bile başaramadı. Yani tam anlamıyla bizim proxy güçler üzerinden oynadıkları oyunda büyük bir mağlubiyet yaşadılar, büyük bir hayal kırıklığı yaşadılar. Bir diğer tarafıyla da bir gerçeği bir kez daha ortaya koydular. Orduları imkan ve kabiliyetlerini yitirmiş bonzai ordular. Şimdi paraları var, akılları var, kurnazlıkları var. Paraları, akılları, kurnazlıkları üzerinden vekilleriyle beraber nahak kazanımlar elde etme peşindeler. Özellikle Fransa bunu ne yazık ki çok yapıyor. Uluslararası hukuku ihlal ediyor. Uluslararası hakkaniyet ilkesini çok ihlal ediyor ve açıkçası bunu Karabağ'da da kendisini gösterdi. Yani sonuçta o Agit Minsk grubunun 3 temel üyesinden bir tanesi olmasına rağmen burada doğrudan doğruya Ermenistan tarafını tuttu. Nerede Ermenistan tarafını tuttu? Azerbaycan toprağının Azerbaycan'a verilmemesi konusunda bir irade ortaya koydu. Bu iradeyi ortaya koyarken de acziyetini ve zavallılığını, kabiliyetsizliğini ortaya çıkınca şimdi bu tür bir takım telif üzerinden işte medyaya bir takım servisler yapılmakta. Şimdi açıkçası bir gerçek var. Yani hani bizde bir laf vardır ya, aynesi iştir kişinin, lafa bakılmaz. Evet. Eğer yapabilmiş olsaydı, yapabilecek olsaydı 50 kere yapardı. Gücü yetmedi, kabiliyeti yetmedi, kapasitesi yetmedi. Şimdi bunu onarmaya çalışıyor. Onarmaya çalışırken de işte Paşinyan'ı zaten hırpalanmış bir figür var. O hırpalanmış figür üzerinden yeni bir oyun oynadıklarını düşünüyorum. Yani yoksa Fransa'nın gücü yetecek ve engelleme gücü yetecek ve engellenmeyecek. Burada başka bir məqam da var. Bu sözlər harda səsləndirilib cənab Macron tərəfindən? Onun dediyi bu sözlər Fransadakı erməni lobbisinin təmsilçilərinin qarşısında çıxışı zamanı bir toplantıda dediyi sözlərdir. Yəni burada başqa bir məna da var ki, baxın, biz öz üzərimizə düşəni etdik Ermənistan üçün. Yəni öz aləmlərində onun üzərinə düşəni etdik Ermənistan üçün. Amma Ermənistanın rəhbərliyi, konkret olaraq baş nazir Nikol Paşinyan bizdən daha artığını istəmədi. Yəni burada əslində belə deyək, Monsieur Macronun öz aləmində ikili oyun oynadığını belə hesab etmək olar ya görmək olar. Yəni erməni lobbisinə deyir ki, mən sizin təzyiqləriniz, istəkləriniz yaxud da qarşısında üzərimə düşəni etdim, amma sizin Ermənistandakı rəhbəriniz olan Nikol Paşinyan öz üzərinə düşəni etmədi. Dolayısıyla məğlubiyyətdən, bu məğlub vəziyyətdəki var Ermənistan və onun belə deyək, havadarları bu yolla öz üzərlərinə məsuliyyəti atmaq istəyirlər. Yəni digər tərəfdən də Paşinyanı faktik olaraq meydanda həm də tək qoymuş oldular. Paşam, siz necə hesab edirsiniz? Yani bir günah keçisine ihtiyaç vardı, o da Paşinyan oldu. Yani şimdi herkes kendisi kurtarmanın derdinde. Anlıyorum ben. Yani Enver Bey, yani mesele anlaşılıyor. Şimdi sonuçta yani Ermenistan'ın Azerbaycan'ı mağlup edeceğine dair bir hesap yaptılar. Bir yanlış hesap yaptılar. Yani jeopolitik denklemde resmen Ermenistan'ı oyuna sürdüler, masaya sürdüler. Ama bu oyun tutmadı. Ve bir diğer tarafıyla da kazanım peşinde koşarlarken Karabağ kaybettiler. 7 rayonu kaybettiler. Bu onlar için kesin bir mağlubiyet. Şimdi bu kesin mağlubiyet sonrasında bir günah keçisine ihtiyaç var. Belli ki o günah keçisi de Paşinyan ilan edilmiş durumda. Yani bir şekilde herkes bu mağlubiyetten kendisinin uzak olduğunu göstermenin gayreti içerisinde. Açıkçası Macron da bunlardan bir tanesi. Yani şimdi biz savaşın en başından beri söylemedik mi? Bu işin arkasında Fransa var. Yani Ermenistan'ı, Paşinyan'ı bu savaşa tahrik eden, pohpohlayan, yönlendiren ülkelerin başında Fransa geliyor demedik mi? Zaman içerisinde bunun böyle olduğunu zaten gördük. Çünkü o zaman içerisinde şu cümleleri kendisi kurdu. Ben ne yapabilirim artık? Yani ben ne yapabilirim demedi. Ben yani ne yapabilirim? Məlumun etrafı oldu da hocam. Tabii yani sonuçta belliydi, biliyorduk. Yani bunun muhakemesini yapmıştık. Bu cümlelerin hepsi aslında bunun itirafları. Yani aslında şunu söylememiz gerekiyor. Agit Minsk grubunda Fransa'nın ortaya koymuş olduğu tavır
zaten bu işin gözükmeyen öznesi olduğunun en temel ispatıydı. Eğer gerçekten Agitmis grubu hakkaniyet peşinde koşmuş olsaydı bu işi hallederdi. Azerbaycan'dan yana tavır koyardı. Azerbaycan'dan yana tavır koymayışı, mekanizma Bizden yana dediğiniz işletmeyişi uluslararası hukuk var da ortalıkta. Yani Tabii, BMT'nin bunu- qətnamələri var Təhlükəsizlik Şurasının, AGİT-in sənədləri var. Ondan başqa Avropa Şurasının, Avropa Parlamentinin, ayrı-ayrı ölkələrin Xarici İşlər Nazirliklərinin hər il Azərbaycan ərazi bütövlüyünü müdafiə eləmələri haqqında verdikləri sənədlər Evet. ortalıqdadır. Və bunlar hamısı faktlar. Yani Hocam Agit-Minsk grubunun, söyleyeceğim bitireyim, Agit-Minsk grubunun ilkelerinin, değerlerinin ihlal edilmesi Fransa'nın Ermenistan'ın arkasında olmasının en temel ispatıdır. Bu gerçeği yani savaş sırasında da böyledir, savaştan önce de böyledir, savaştan sonra da böyledir. bəli. Bu gerçeği hiçbir zaman unutmamak gerektiğini düşünüyorum. Bəli. İndi gəlin Monsieur Le Brun-a söz verək. Monsieur Le Brun Cənab Brun, məni eşidirsiniz? Bəli, bəli, buyurun. Monsieur Le Brun, dans notre société toujours on pose cette question. Cənab Brun, son vaxtlar Azərbaycanda belə bir sual verirlər. Fransa Milli Assambleyası və Senatı Qarabağdakı qondarma rejimi tanıyıb. Le régime dans le Karabakh, on pose la question que si l'Azerbaïdjan ou bien le Parlement azerbaycanais Bəs Azərbaycan analoji addım ataraq, məsələn Elzası və ya Basklar tanısa, Fransanın siyasi elitasının buna münasibəti necə olar? Une des régions françaises, par exemple Pays Basque ou bien Alsace, etc. Non, non, bien sûr, non, mais c'est une Yox, situation, bu yersiz olardı. presque ubuesque. Nous avons raison de poser Bizim cette belə bir question. sual verməyə haqqımız çatır. Bien sûr, c'est une Bəli, əlbəttə var, amma bu çox yersiz məsələ Parce olardı. que les sénateurs, bon, il s'agit que d'une proposition, une suggestion. Hein. Təbii ki, burada söhbət hansısa layihəyə səs verməkdən gedir, tanımaqdan yox. Mais bien entendu, ils font appel au principe du droit Nə des peuples BMT-nin à xartiyası, s'exprimer, nə də mais öz évidemment, ça ne müqəddəratını s'applique təyin pas, etmə et même hüququ les bir résolutions ölkənin de ayrılıqda la Charte de götürülmüş l'ONU, ərazisinə şamil edilə bilməz. Ça ne s'applique pas évidemment à une province dans un Misal pays. üçün Türkiyə və ya Rusiya Korsikanı və ya Baskların müstəqilliyini tanısa, bununla heç kim razılaşmayacaq. Avec la même gestion. Eynən də Azərbaycan parlamenti etsə, Et d'ailleurs, cet argument a été très bien. Azərbaycanın Fransadakı səfiri çox gözəl izah etdi ki, xalqların öz müqəddəratını təyin etmə hüququ bu situasiyada tətbiq edilə bilməz. Expliquer que le fait de faire appel au principe Bu du droit çox des peuples gözəl və à effektli bir s'exprimer diplomatik de cavab idi. même ne pouvait pas s'appliquer à cette situation et je pense que ce sont des arguments Bir şey başa düşmək lazımdır ki, hazırda Fransada vəziyyət normal olmadığı üçün daxili məsələlər xaricə doğru genişlənir. était très efficace finalement. Il faut comprendre que on n'est pas dans une situation Müəyyən normale. səbəblərdən Fransa hökuməti yaxın və uzaq ölkələrə qarşı savaşa başladı. D'une situation de politique intérieure où pour un certain nombre de raisons Lakin unutmayın ki, Ermənistanın dəstəklənməsi yeni məsələ deyil. Dünən ortaya çıxmayıb. Bizdə 19-cu əsrdə bir antisemit və islamofob doktor vardı. O erməniləri ayrı illərə aid edirdi. Bu münaqişə başlayanda da məsələ yenidən aktuallaşdı. Belə dedilər ki, erməniləri müsəlman türklərə qarşı müdafiə etmək lazımdır. Hazırda ifrat sağçılar bu fikirlərə geniş istinad edirlər. Xatırlayırsınızsa, Azərbaycan muzlulara görə Fransanı məhkəməyə vermişdi. Bu muzlular arasında ifrat sağçılar üstünlük təşkil edirdi ki, bunlar da faşist ideallarının daşıyıcılarıdır. İdeoloji arienne et nazie. Vous savez, Monsieur Le Brun, juste une phrase. Donc, dans la société azerbaïdjanaise, Cənab Brun, Azərbaycan cəmiyyətində belə bir fikir var ki, Fransa ikinci erməni dövlətini öz ərazisində yarada bilər. Məsələn, Marseldə çox sayda erməni yaşayır. Buranın adını da dəyişərək, məsələn, Martsaq adlandırmaq olar. Par exemple, Marsak. Oui, c'est ça, oui, tout à fait. Non, bien sûr. Non, mais tout cela est... Bunlar absurddur. Absurd olduğu qədər də yanaşma fransızları narazı salır.
En fait, beaucoup de Français Xalq Makronu ona görə ont, seçdi ki, o Fransada accueilli etnik la mənşəyindən, candidature et donc ont xristian, élu müsəlman və Emmanuel ya Macron ateist olmasından parce que asılı olmayaraq, hər kəs üçün diskriminasiyanın aradan qaldırılacağına söz vermişdi. Le fait qu'il n'y a plus de discrimination entre les Français qui soient chrétiens, musulmans ou athées. Et finalement, beaucoup de Français se sont Son trahis. nəticədə isə fransızlar aldadıldı. Macron özünə Nicolas Sarkozinin müşaviri olmuş ifrat sağçı Jérôme Perran'ı özünə müşavir təyin etdi. D'extrême droite et qui avait conseillé Nicolas Sarkozy, et d'ailleurs qui avait causé sa perte, qui lui a conseillé finalement de O da Marine Le Pen'ə qalib gəlmək üçün sağçı və ifrat sağçıları özünə tərəf çəkməyi tövsiyə etdi. Au centre et de ratisser à l'extrême droite, dans l'espoir que finalement Təbii ki, bu siyasət iflasa məhkum idi. Buna görə də Ermənistan və Azərbaycan arasındakı münaqişədə iki silahın olduğunu görməliyik. Birinci diplomatik silah və jurnalistika, mətbuat silahı. Qui atteint ses limites aujourd'hui. C'est pour ça que nous devons vis-à-vis du conflit entre l'Arménie Elə etmək lazımdır ki, Ermənistan və Azərbaycan arasındakı münaqişədə obyektivlik nümayiş etdirən jurnalistlərin sayı çox olsun. Il y en a de plus en plus qui soutiennent une position équitable dans le conflit entre l'Azerbaïdjan et l'Arménie. Ok, merci beaucoup. Je vous remercie, Monsieur Lebrun, pour votre... Cənab Lebrun, Azərbaycan televiziyasına müsahibəniz üçün çox təşəkkür edirəm. l'émission de la télévision azerbaïdjanaise. Merci, encore une fois. Avec plaisir. Ouais. Və Abdullah bəy, sizə də təşəkkür etmək istəyirəm. Proqramımıza qatıldınız. Maraqlı, dəyərli fikirlərinizi bizimlə və tamaşaçılarımızla bölüşdünüz. Əziz tamaşaçılar, bir daha sizə xatırlatmaq istərdim ki, hədəfin bugünkü qonaqları Ankaradan hərbi siyasi ekspert Abdullah Ağar və Parisdən tanınmış jurnalistlərdən Fransa müsəlmanları, Müsəlman de la France deməli, qəzetinin, portalının mətbu orqanının rəhbəri Jean-Michel Lebrun oldular. Beləliklə, Hədəf Analitik İnformasiya proqramına baxdınız. Sağ olun, gələn görüşlərə dək.